İzləyicilərimiz tərəfindən müxtəlif texnikalar və üsullarla bağlı suallar gəlir. Bu yaxınlarda da bir izləyicimiz video atmışdı ki, müəllim, bir dənə buna baxın görün bu nə dərəcədə doğrudur. Mən də cavabında verdim ki, mənim belə bir təcrübəm olmayıb, sınaqdan keçirtməmişəm. Amma sən özün yoxla gör doğrudur yoxsa yox. O dedi ki, müəllim, yox da mən sizin biliyinizə və təcrübənizə güvənərək sizdən soruşmaq istəyirəm ki, özüm onu yoxlamayım. Mən də cavabında qayıdıb dedim ki, mənim müəllimim belə hallarda çox qəşəng bir söz deyir. Deyir ki, həmişə mənim özümə də maraqlıdır ki, bunun nəticəsi necə olacaq. Ona görə də dəlləkliyi öz başınızda öyrənin. Sonra gətirin nəticəsini də bizə deyin. Bizim texnika və üsullarla bağlı bilgilər əldə etmək üçün bu videonun altına bilgi yaz, sənə məlumatı göndərək. Eh İsrafilcan, bu dünyada senin baxtın benimkinden çok getirir. Soruş niye? Niye? Çünkü senin başı benim kimi usta qırxır. Məni də bu qırxır. Heç sənin başın var ki.